ABŞ Kiyevə daha çox ağır silahlar vəd etdiyi bir vaxtda Ukrayna müharibəsində ölənlərin sayı artır. Ağ Ev 37 milyard dollarlıq cinayətlə mübarizə planını açıqlayıb. Keçmiş ABŞ səfiri Robert Sekuta Azərbaycanın Avropanın Rusiya enerjisindən asılılığını azaltmaqdakı rolundan danışır. İndi isə daha ətraflı. İlun 21-də Kiyev bildirib ki, Rusiya qüvvələri Zaporojye şəhərinin cənubunda yerləşən Nikopol şəhərinin yaşayış məntiqəsini atışa tutub. Gecə ərzində azı 2 mülki şəxs həlak olub, 9 nəfər isə yaralanıb. Ukrayna ordusu həmçinin Rusiyanın quru qoşunlarının irəliləyiş cəhdlərinin uğursuzluqla nəticələndiyi bir vaxtda şərqdə cəbhə xəttində Rusiyanın güclü atəşə tutulduğunu da bildirib. Ukraynanın qismən işğal olunmuş Zaporojye bölgəsində Rusiyanın təyin etdiyi administrasiya Ukraynanın oradakı nüvə stansiyasına pilotsuz təyyarə ilə zərbə indirdiyini, lakin reaktorun zədələnmədiyini bildirib. Bu məlumatları müstəqil şəkildə yoxlamaq mümkün olmayıb. Bu arada Britaniya hərbi kəşfiyyatı iyulun 21-də bildirib ki, Rusiya qüvvələri və Moskvanın dəstəklədiyi separatçılar şərqdə cəbhə xətti boyunca kiçik miqyaslı hücumlara cəhd etməkdə davam edirlər. Britaniya kəşfiyyatı gündəlik bültenində bildirib ki, Moskvanın kritik milli infrastrukturun ələ keçirilməsinə üstünlük verdiyi görünür və Rusiya qüvvələrinin Donetskdən təxminən 50 km şimal-şərqdə yerləşən Vuhleyevskada Ukraynanın ikinci ən böyük elektrik stansiyasına yaxınlaşması ehtimalı var. Bu arada ABŞ Müdafiə Naziri Lloyd Austin'in briefingində bildirdiyinə görə ABŞ Ukraynaya daha 4 yaylım atəşli HIMARS reaktiv sistemi verib. Biz Ukrayna Silahlı Qüvvələrinin cəsur kişi və qadınlarına uzun müddətli dəstək vermək üçün innovativ yollar axtarmağa davam edəcəyik və yardımımızı elə seçəcəyik ki, Ukrayna özünü müdafiə üçün texnologiya, sursat və atəş gücünə malik olsun deyə Reuters xəbər agentliyi Pentagonun rəhbərinə istinadən bildirib. ABŞ-ın Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyalar üzrə koordinatoru John Kirby keçən gün bildirib ki, Joe Biden administrasiyası bu həftə Ukraynaya silah və texnikanın təhvil veriləcəyini elan edəcək. Bu, 16-cı yardım paketi olacaq. ABŞ prezidenti Joe Biden cümə axşamı cinayətlə mübarizə və qarşısının alınması üçün 37 milyard dollarlıq təklif barədə çıxış edəcəyi gözlənilir. Ağ Ev Biden'in Pensilvaniya ştatında bir tədbirdə planlaşdırılan çıxışından əvvəl planın bəzi detallarını açıqlayıb. Buna növbəti 5 il ərzində icmalara 100 min polis məmurunu işə götürmək və təlim keçmək üçün təxminən 13 milyard dollar ayırmaq daxildir. Digər 3 milyard dollar isə məhkəmələrin geridə qalan işlərinin həllinə, qətillərin həll olunmasına və silah zorakılığı hallarını azaltmaq üçün yerli işçi qruplarının yaradılmasına yönəldiləcək. Ağ Ev Biden'ın təklifinin fentanil ticarətinə görə cəzaları artıracağını və Konqresdən oğurlanmış malları satan onlayn bazarları məsuliyyətə cəlb edən qanun qəbul etməyi xahiş edəcəyini deyib. Plana əsasən həmçinin zorakı cinayətlərin qarşısının alınması və qeyri-zorakı vəziyyətlərə polis əvəzinə ictimai səhiyyə orqanlarının reaksiya verməli olduğu halları müəyyən etmək üçün tədbirlər görmək məqsədi ilə şəhərlər və ştatlara 15 milyard dollar ayrılır. Planın digər bir hissəsində psixi sağlamlıq və narkotik maddələrdən sui-istifadə üçün xidmətlərə, eləcə də sosial işə diqqət yetirərək və daha çox insana iş, təhsil və mənzillə təmin etməyə diqqət yetiriləcək. Arizona ştatının Phoenix şəhəri ABŞ-ın ən isti mərkəzlərindən biridir. Son 2 ilin hər birində şəhər və onun ətrafında 300-dən çox insan istiliklə bağlı səbəblərdən ölüb. Phoenix indi dəyişən iqlimlə mübarizə yollarını axtaran çoxsaylı şəhərlərə qoşulub. İşçilər ABŞ-ın Arizona ştatının Phoenix şəhərinin sakinlərinə su və soyuducu ləvazimatları çatdırmaq üçün gündə 2 dəfə toplaşır. Burada gündüz temperatur 43 dərəcə Selsiy və ya 110 dərəcə Fahrenheit olur. Hər gün 45 Selsiy, 45.5, 46.6, çox istidir. David Andula şəhərin istilik reaksiyası və təsirlərinin azaldılması ofisinin direktorudur. Və siz ki, gecələrimizin gündüzlərdən daha sürətli isindiyini, yay mövsümümüzün uzandığını gördük. Biz 1990-cı ildə qoyulmuş yüksək temperatur rekordunu qırmadığımız üçün çox şanslıyıq. Həmin il temperatur 50 dərəcəyə çatmışdı.
5000'den çox evsiz insan üçün güclü istilər ölümcül ola bilər. Bəziləri maşınlarda sığınacaq tapır. Digərləri parklar və ya səkilərdə çadırlar qurur. Burada həftədə 3 dəfə onları müvəqqəti sığınacaqlardan çıxmağa məcbur edərək təmizlik işləri aparılır. Şəhər işçiləri mənzil tapmaqda onlara yardım təklif edir. Onlar ya zəng edə, mənə elektron məktub göndərə, mesaj yaza bilərlər ki, onları küçədən götürüm. Ancaq kiraya qiymətləri temperatur kimi sürətli artır və kifayət qədər əlverişli mənzil yoxdur. Kitabxanalarda və müəssisələrdə soyutma və nəmləndirmə mərkəzləri yaradılır. Şəhər mərkəzində insanların istidən qısa müddətə qaçaraq sərinləşə və ya pulsuz bir şüşə su ala biləcəyi yerlər də var. Bəzi yollarda istiliyi əks etdirən qoruyucu örtük var. Minlərlə ağac əkilsə də, bir çox məhəllələrdə onlar kifayət qədər kölgə yaratmır. Phoenix İstilik Reaksiyası Ofisinin direktoru bu soyutma texnologiyaları və texnikaları təbliğ edir və həssas az təminatlı əhalini hədəfləyir. Əlverişli mənzilə, investisiyalar və ya sığınacaqlara sərmayələr üçün böyük işlər görməliyəm. Çünki bunlar insanların uzun müddətdə istili ilə bağlı xəstəliklərdən xilas olmasına həqiqətən kömək edəcək sərmayələrdir. Bələdiyyə səviyyəsində istili işləri aparan digər şəhərlərə Miami, Yunanistanın Afina, Sierra Leone'nin Freetown və ABŞ-ın Los Angeles şəhərləri daxildir. Dünyaya baxış proqramınızı izləyirsiniz. İyulun 18-də Bakıda Avropa Komissiyası tərəfindən təmsil olunan Avropa İttifaqı ilə Azərbaycan Respublikası arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumu imzalanıb. ABŞ-ın Azərbaycandakı keçmiş səfiri Robert Sekuta Amerikan səsinə müsahibəsində Azərbaycanın Avropanın Rusiya enerjisindən asılılığını azaltmaqdakı rolundan bu razılaşmanın Azərbaycan üçün faydaları və risklərindən danışıb. Məncə buna ən qısa cavab, ən doğru cavabdır. Azərbaycan hazırda kritik rol oynaya bilər. Avropaya nəql edilə bilən hər bir molekul çox vacibdir. Azərbaycanın əlavə təbii qaz nəql edə bilməsi həm yaxın gələcəkdə Avropanın hazırki enerji təhlükəsizliyi baxımından çox vacibdir, həm də Avropanın istədiyi yaşıl enerjiyə keçid üçün vacibdir. Bilirəm ki, çox güman ki, hazırda çox qaz istehsal oluna bilmədiyinə görə məyusluq mövcuddur. Rusiyanın Ukraynaya hərbi müdaxiləsi və Rusiya neftinin alışından əldə olunan hər gəlir bu münaqişəni maliyyələşdirmək üçün Kremlin büdcəsinə axması səbəbi ilə buna böyük diqqət ayrılır. Ancaq əlbəttə ki, reallıq budur ki, qazı yerdən çıxarmaq və onu nəqd etmək vaxt alır. Məncə bu razılıq iki səbəblə çox vacibdir. Birincisi, Azərbaycanın Avropa və dünyanın enerji təhlükəsizliyinə yardım etməkdəki davamlı rolunu, ikincisi isə bunun zaman alacağını dərk etmək lazımdır. Razılıqdakı müddəalardan biri Cənub qaz dəhlizinin genişləndirilməsinin maliyyələşdirilməsi ilə bağlıdır. Və bəli, Azərbaycan və Avropa İttifaqının bunun üzərində birlikdə işləməsi mühüm bir məqamdır. Ancaq razılıqda başqa vacib məqamlar da var, xüsusilə də yaşıl gələcək üçün. Məncə bu, irəliyə doğru atılan çox mühüm bir addımdır. Düşünürəm ki, bu sövdələşməyə daxil edilməyən, amma bizim nəzərə almalı olduğumuz bir başqa məsələ geniş Xəzər regionudur. Son həftələrdə Rusiya Qazaxıstanın enerji ixraclarını kəsib. İrəlidə Türkmənistandan böyük həcmdə təbii qazın çıxarılma potensialı var. Bunlar da bizim nəzərə almalı olduğumuz məsələlərdir. Ancaq məncə, bu razılıq həm də Avropa İttifaqının enerji siyasətində bir dəyişiklikdir. Çünki bir neçə il öncə komissiya gələndə diqqət təkcə karbohidrogeni aradan qaldırmağa yönəlmişdi. Bu isə daha realistik bir vəziyyətdir və vəziyyətə daha realistik bir baxışdır. Bəli, bu daha yaşıl bir gələcəyə bir baxışdır. Avropanın hazırda əziyyət çəkdiyi istilik dalğalarına baxın. Mən bugün Azərbaycandakı dostlarımla da danışmışam. Orada da vəziyyətin necə olduğunu bilirəm. Burada New England'da da istidir. Biz iqlim dəyişikliyinə qarşı mübarizə aparmalıyıq, amma bunu dərhal edə bilmərik. Ona görə də Azərbaycanın və regiondakı başqa ölkələrin oynaya biləcəyi rol çox böyükdür. Və məncə əhəmiyyətli olan da məhz budur.
Adi Azərbaycan vətəndaşı üçün isə bunun əhəmiyyəti Avropa ilə davamlı əlaqə və bunun ölkəyə gətirəcəyi gəlirdi. Bu gün dünyaya baxış sesi çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov sizə sağollaşıram. Hələlik.